Salam, hər vaxtınız xeyir. Kanal 13 İnternet Televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinin bugünkü qonağı siyasi şərhçi Rauf Mirqədirovdur. Rauf bəy, xoş gəlmişsiniz studiyamıza. Salamlayırıq sizi. Biz də sizi, mən də sizi salamlayıram. Rauf bəy, biz son günlər Türkiyədə yaşanan hadisələri müzakirə edəcəyik. Rauf bəy, qəfil birdən-birə yəni gözlənilmirdi. Bu bəlkə də proqnozlarda ola bilər ki, Türkiyədə hansısa təlatümlər olacaq, amma bu formada gözlənilmirdi. Türkiyədə bir çevrilişə cəhd, hərbi çevrilişə cəhd yaşandı və bundan sonraki prosesləri də yəqin ki, siz də izləyirsiniz. Necə qiymətləndirirsiniz ümumiyyətlə bu prosesləri? Buyurun. Bilirsiniz, mən düşünmürəm ki, bu qəfil bir prosesdir. Bu ayın elə 12-sində ayın az saytında mənim çıxan məqaləm var. Adı İtkin Düşmüş Türkiyədir. Və məqalədə mən qeyd edirəm ki, həm müttəfiqləri, tərəfdaşları üçün, həm ölkə əhalisi üçün aydın, ardıcıl, sabit, xarici siyasəti olmayan bir dövlətin, ölkənin ciddi təlatümlərlə qarşılaşması qaçılmazdır. Sözsüz ki, bugün dövlət çevrilişinə cəhd olub. Bir şey görə bilərik ki, Türkiyənin bütün siyasi qüvvələri, hətta bir-birinə düşmən olan siyasi qüvvələri belə bu dövlət çevrilişinin əleyhinə vahid bir cəhbə ilə çıxış elədilər. Faktiki olaraq Türkiyə əhalisinin, Türkiyə xalqının 100%-lik bir mövqeyi var ki, dövlət çevrilişi düzgün deyil, ola bilməz. Bunun müxtəlif səbəbləri var. Tamam ki, Kürdlər dövlət çevrilişindən ümumiyyətlə ki, ən çox qorxan bir kütlədir. Çünki dövlət çevrilişi, hərbiçilərin mövqeyinin güclənməsi onlara qarşı çox ciddi bir təqibin və yaxud da təzikdən xəbər verir. Digər partiyalarda Milliyyətçi Hərəkət Partiyası və Cümhuriyyət Xalq Partiyası da bu məsələdə əslində iqtidarın yanında oldular və iqtidarı dəstəklədilər. Yəni ki, bu Türkiyədə müəyyən bir siyasi müxtəlif səbəblər, müəyyən bir siyasi şuurun formalaşdırmasını artıq göstərir ki, birincisi, hərbiçilər siyasətə qarışmamalıdırlar. Hakimiyyət çevrilişlər yolu ilə dəyişməməlidir. Bu, Türkiyə tarixində, Sovet təkcə Cümhuriyyət tarixindən getmir. Həm də Osmanlı tarixində. Osmanlı tarixində də bu həmişə olub. Hərbi güc həmişə siyasi hakimiyyətə təzyiq göstərib onun mövqeyini müəyyənləşdirib. Bu məsələnin bir tərəfidir. Yəni ki, sözsüz ki, dövlət çevrilişi yatırılmalıdır, cəhdləri yatırılmalıdır, bütün günahkarlar həbs olunmalıdırlar və cəzalandırılmalıdırlar. Ancaq məsələnin ikinci tərəfi var. Məsələnin ikinci tərəfi ondan ibarətdir ki, nə üçün bu cür hadisələr baş verir? Mütəmadə olaraq Türkiyədə baş verir və son illərdə biz bir neçə dəfə dövlət çevrilişinə cəhdin güya olduğunu şahid olmuşuq. Əgər yadınızdadır, Ergin İkon, Balyoz, indi də Gülənçilər Hərəkət, Paralel Dövlət və s. və əlaxır. Problem ondan ibarətdir ki, son illərdə Türkiyə hökumətinin, AK Parti hökumətinin, AKP hökumətinin, Erdoğan hökumətinin aydın daxili, xarici siyasəti olmayıb, sabit siyasəti olmayıb, ardıcıl siyasəti olmayıb. Elementar misallar var da, hakimiyyətə gələndən sonra Kürt açılımı daxili siyasətlə bağlı. Kürt açılımı siyasəti irəli sürüldü. Bəli, bəli. Kürt açılımı siyasətinin mahiyyəti ondan ibarət idi ki, birincisi, pozitiv tərəfi. İlk dəfə olaraq Türkiyə siyasətçisi, Türkiyə hökuməti iqtidarı etiraf etdi ki, ölkədə Kürt problemi var. Nə üçün etiraf pozitivdir? Ümumiyyətlə, hər hansı bir azlığın mövcudluğu, özdəki kifayət qədər böyük bir azlığın mövcudluğu, söhbət dini azlıqdan gedə bilər, etnik azlıqdan gedə bilər, həmişə problemdir. Avropa misalı, İngiltərənin misalında görə bilərik, İspaniyanın, İtaliyanın misalında görə bilərik ki, bu cür azlıqların mövcudluğu, Belçikanın misalında görə bilərik ki, hökuməti bəzən təşkil edə bilmirlər, il yarım, iki il ərzində hökumətin, məsələn, etnik azlıqların mövcudluğu, hökumətin təşkilində problemlər yaradır. Həmişə problemdir. Amma bu cür qaynar bir nöqtədə yerləşən Türkiyə üçün xüsusilə etnik problemlərlə, Kürt problemlə sözsüz ki, ciddi problem. Bu etiraf olundu. Və bu cür problemin həllinin müxtəlif yolları var. Heç biri ideal deyil. Amma hər halda hansından səsləm,
Erdoğan hakimiyyəti danışıqlar yolunu seçdi. Danışıqlar yolunu, əgər görürsünüz ki, amnistiyalar elan olundu, azadlığa buraxıldılar, ocalanla birbaşa danışıqlara başlanıldı, müəyyən bir yol xaritəsi işlənib hazırlandı ki, kürtlər inteqrasiyası, onları dağlardan şəhərə daşınmaq, gəlmək, öz strukturlarını qurmaq imkanları yaradıldı. Bir 10 ildən artıq bir müddət bu siyasət davam etdirildi və Türkiyə tarixində ilk dəfə olaraq kürtlər bir partiya kimi HDP, yəni kürt partiyasıdır, onun nə cür adlandırılması, müxtəlif dövrlərdə, müxtəlif cürlə, hamı bilir, bu kürt PKK-nın siyasi qanadıdır. PKK-nın siyasi qanadı parlamentdə bir partiya kimi təmsil olundu. Əvvəllər onlar ancaq fərdi şəkildə düşürdülər və orada öz qruplarını yaradırdılar. Səhv, bu tamam başqa mövzudur da, səhv idi bu siyasət, düz idi. Tamam fərqli bir mövzudur. Amma bu siyasət həyata keçirilir və birdən-birə keçən ilin ortalarında bu siyasət dayandırılır, danışıqlar kəsilir və təzyiqlərə başlanılır. Və terrorə qarşı ölənəcə, onu məhv edilənəcə müharibə elan olunur. Və təsəvvür edirsiniz, artıq tamamilə başqa bir PKK ilə Türkiyə hökuməti qarşılaşır. Şəhərlərə daşınmış, şəhərlərdə öz strukturlarını yaranmış, güclənmiş bir PKK ilə qarşıya qalır. Və total bir hücum başlanır hökumətə qarşı. Sonra ikinci bir ciddi problem ordu ilə hökumət münasibətləri. Mən Balyoz Ergenekon məsələlərini. Həmin o Balyoz Ergenekon bütün tədqiqatları həmin o prokurorların, hakimlərin, hansıları ki, sonra da Nurçuların, Fətullah Gülənin, Nurçu cəmaatının tərəfdarları elan oldu. Həmin əlləri ilə həyata keçirildilər. 30-40-a yaxın general həbs olundu və admiral həbs olundu və s. Dövlət çevrilişində ittihamlar oldu. Sonra birdən-birə məlum oldu ki, bu generalların heç bir günahı yoxdur. Paralel dövlət varmış, paralel dövlət ordunu laxlatmaq istəyirmiş, hökumətə qarşı ehtirazlar yaratmaq istəyirmiş və generalları azadlığa buraxdılar, azadlığa başladılar, nurçuları, öz köhnə müttəfiqləri, birlikdə orduya qarşı savaş apardıqlar müttəfiqlərini tutmaq. Bu, daxildə olan digər bir problemi yaratdı. Eyni zamanda daxildə özü bir dindarlarla dünyavilər arasında münasibətlər həddindən artıq gərginləşdi. Hər iki həddindən son dövrlərdə gərginləşməyə başladı. Bu daxil, xarici siyasətdə bilirsiniz ki, qonşularla sıfır problem siyasəti elan olunur. Tamamilə iflasa uğlanırdı. Rusiya ilə də problemlər yarandı. Ermənistan açılımı iflasa uğradı. Suriya ilə problemlər yarandı. İsrail ilə, Misir ilə, hamı ilə problemlər yarandı. Bu azmış kimi qeyri-ardıcıl siyasət müttəfiq və tərəfdaşlarla problemi yaratdı. Söhbət Avropa Birliyi ölkələrindən gedir, NATO ölkələrindən, Amerika Birləşmiş Ştatları. Faktiki olaraq ölkənin xarici və daxili siyasəti Bakı küləyi kimi gün ərzində bir neçə tərəfə əsən bir şey. Və bu nə tərəfdaşlar üçün aydın idi, nə müttəfiqlər üçün aydın idi, nə ölkə əhalisi üçün aydın idi daxildə. Və sözsüz ki, gərginliklər yaradırdı və nəzərə almaq lazımdır, Türkiyə çox qaynar regionda yerləşir və bu regionda yerləşən Türkiyəyə qarşı müxtəlif vasitələrdən istifadə edir, müxtəlif alətlərdən istifadə edərək onun daxili və xarici siyasəni yönəltmək cəhdləri tamamilə labiddir. Və daxildə də bu labiddir, çünki insanlar anlamaq istəyirlər, başa düşmək istəyirlər, aydın bir siyasət görmək istəyirlər və sözsüz ki, dünənki müttəfiqlər narazı qalırlar sənin düşməninə çevrilməyinə və s. Və nəticə etibarən bu hadisələr gəlib çıxdı. Bu hadisələr gətirib çıxdı. Başqa bir şey də ola bilərdi. Tamamilə başqa bir şey ola bilərdi. Və tamamilə başqa bir şeylər gələcəkdə ola biləcək. Nə qədər ki, Türkiyə öz iqtidarı aydın bir siyasi konsepsiya ortalığa qoymuyor. Söhbət elə Türkiyə iqtidarından düşmüşkən, Rauf bəy, elə bir çoxları bütün bu baş verən proseslərdə Erdoğanı günahlandırırlar. Çünki deyirlər ki, Türkiyənin bu hala gəlməsində səbəbkarı məhz Erdoğanın apardığı siyasətdir. Onun daxili və xarici apardığı siyasət nəticəsində Türkiyə indi terror ocaqlarına çevrilib, belə deyək,
bir il ərzində bir neçə dəfə Türkiyədə terror hadisələri yaşanır və hazırda da bu hadisə, baxmayaraq ki, ordu tərəfindən olunmuşdu, bunu da Türkiyənin, Erdoğanın siyasətindəki olan yanlışlıqlar üzündən etiraz kimi qələmə verənlər də var. Razılaşırsınızmı bu fikirlərlə? Bilirsiniz, bir şey anlamalı. Ölkədə böhrandırsa, ilk növbədə böhran üçün iqtidar cavab edir. Bəli, nə baş verirsə iqtidar cavab edir. Müxalifətin öz məsuliyyəti var, amma ilk öncə məsuliyyət iqtidarın üzərində düşür ki, sənin özdəki söhbət 1 il, 2 il hakimiyyətdə olan iqtidardan getmir. 2002-ci ildən 2016-cı ildə tək başına iqtidarda olan bir partiyadan gedir. Ona 14 il tək başına iqtidarda olan bir partiyadan gedir. Yəni, bugün demək ki, bu günah başqalarının günahlarıdır. Başqalarının günahları da olmaz. İqtidar 14 il bir partiyanın əlində olub Türkiyədə, tək başına iqtidar olub və bu partiya sözsüz ki, böyük bir məsuliyyət daşıyır. Məsuliyyətin ən böyük bir hissəsi onun üzərinə düşür. Bu bir mənalıdır. Bu o deməkdir ki, onun həyata keçirdiyi siyasət, əgər, məsələn, bugün terror müharibəsi ilə qarşılaşması məsələsi idi də, əgər yadınızdadırsa, İsrail ilə münasibətlər. İsrail ilə münasibətlər, məsələn, xaricdir. Mənə ilə gəlir ki, Türkiyə üçün lazım bir olmayan bir anda Türkiyə o münasibətləri gərginləşdirdi. Düzdür, İsrailin mavi məbərə gəmisinə hücum eləyib silahsız insanları qətlə yetirilməsinə bəraət qazandırmaq olmaz. Amma yenə də o hadisələrə gətirən yolu biz nəzər salsaq. İsrail ilə münasibətləri gərginlik, birincisi, ya da sala bilərəm, bir il sonra Mavi Mərmərənin İsrailə gedişinə icazə verilmədi. Mavi Mərmərəni saxlamaq olardı. Çünki İsrail bəyan edirdi ki, mən vuracağım, qoymayacağım. Göndərdilər. One minute hadisəsi sizin çox gözəl yandır. Yəni, İsrailə münasibətlər gərginlik halına şəhələ. Hamas dost elan olunmuşdu. Fələstinin Hamas təşkilatı dost elan olunmuşdu. Hamasın dünənə qədər, indi bilmirəm, bağlanmaq, amma İstanbulda mənzil qərərgahı var idi. Amma İsrail ilə indiki olan razılaşmaya görə artıq həmin Hamasın o mənzil qərərgahı bağlanmalıdır. Türkiyə ərazisində onun əməkdaşlığına icazə verilməməlidir. İcazə verilməməlidir. Sözsüz ki, İslamçılar da hətta, məsələn, bugün İslam dövlətinin hədəfinə çevrilməsi, Türkiyənin İslamçıların da bir çoxu Türkiyənin siyasəndəki bu cür dəyişikliklərdən anlamırlar. İsrailə münasibəti o cür kövrəmək lazım deyildi, Hamas-ı o qədər yaxınlaşdırmaq lazım deyildi. Bəzi qruplaşmaları, Suriya qruplaşmalarına o dərəcədə imkan yaratmaq lazım deyildi Türkiyə ərazisində fəaliyyət göstərən və bugün sonradan onlar açıq terror təşkilatlar olduğunu bilən onlara qarşı hücum əməliyyatlarında koalisiyada iştirak edəndə sözsüz ki onların hədəfinə Türkiyədir. Yəni ki, bu cür anlaşılmazlıqlar xarici siyasətdə sözsüz ki, səhvlərdir. Məsələn, Rusiya ilə münasibətlərə gələk, körələdi. İndi, bizə ki, bilirsiniz, belə bir ifadə verdi, kapını elə çırp ki, açanda açmağa üzün olsun da. Açmağa üzün olsun. Rusiya ilə münasibətlər körələndə Rusiya Türkiyəni İslam dövləti ilə əməkdaşlıqda imtiham elədi. Yəni, terror təşkilatından təməkdaşlıqda. Türkiyə ən yüksək səviyyədə Rusiyanı Kürt terrorçuları silahlandırmaqdadır iddiamlar. Yəni, söhbət ondan gedir ki, hər iki dövlət bir-birini terroru dəstəkləməkdə iddiam etdi. Və birdən-birə güya heç nə olmamış ki, münasibətlər düzəlir. Belə çıxır ki, ya bu iddiamlar yalandı, yəni ki, sadəcə o dövlət xadimləri istədiklərini deyə bilərlər, yəni ki, bunu təsəvvür eləmək bir qədər çox çətindir. Ya da ki, bu iddiamlar dövlətlərin qarşılıqlı münasibətlərinin ki, heç bir təsiri yoxdur bu amillərin, terroru dəstəkləmək amilinin. Əgər həqiqətdirsə, belə çıxır ki, onda bu amilin, terroru dəstəkləmək amilinin dövlətlərin qarşılıqlı münasibətlərinə heç bir təsiri yoxdur. Bu, ümumiyyətlə ağlaşılmaz bir şeydir. Amma təsəvvür edirsiniz, cəmiyyətin
bilirsiniz, cəmiyyət, biz bir şey anlamalı, cəmiyyət iki hissəyə bölünür. Bütün dövlətlərin cəmiyyəti. Bir elitə bölünür. Elitə yönetmək gücündə olan bir hissəyə bölünür bu toplumu yönetmək gücündə. Bir də şərti olaraq, mən dırnaq arası deyirik, biz qara cəmaata bölünür. Yəni ki, topluma da, toplumun əksər hissəsi olan insanlara, adi insanlara, sıradan olan insanlara bölünür. Sıradan olan insanlar elitaya üst tuturlar, ondan söz gözləyirlər. Ondan söz. Onların başını aldatmaq asandır. Popülər olarsan, xarizmatik olarsan, bugün bir söz deyə bilərsən, sabah əksini deyə bilərsən, toplum ya da salmayacaq sənə olan rəğbətindən və yaxud da başqa amillərin təsiri altında, təbliğatın təsirində sənə heç yadova salmayacaq, dünən sən tamam başqa şey deyirdin. Amma elit də tamam başqa şeydir. Məhz elə bu məsələlər var, Rauf bəy. Ərdoğanın ötən gün və yaxud da ki, ötən il dedikləri, 2013-cü ildə dedikləri bugün sosial şəbəkələrdə belə deyək, müzakirə olunur və bu günlərim onun atdığı addımlar bütün o dediklərinin əksinin olduğunu deyirlər. Hə. Amma bütün bunlara baxmayaraq, xalq onu dəstəkləyir. Onun başqa səbəbləri var, müxtəlif səbəbləri var. Amma elita anlayışına mən gəldim ki, və elita yönəltmək, ölkənin yönəltmək məcburiyyəti olan bir hissəsidir, balaca bir hissəsidir. Və o yönəltmək hüququnu özündə görən insanlar, ordu da bunun bir hissəsidir. Ordu da bunun bir hissəsidir. Sözsüz ki, bu cür yer dəyişmələr, fikir dəyişmələr, siyasət dəyişmələrinə reaksiya verirlər. Bu reaksiya düzgün reaksiya deyil. Yəni hərbi çevriliş reaksiya, hərbi ölkəni izolyasiya aparan yoldur və s. və ilaxır. Mən, yəni bu bir mənalı qarşısı alınması olan bir şeydir. Hətta inqilab yolu da çıxış yolu deyil. Xalq qiyamı da yolu, çıxış yolu deyil, xalqın gücü ilə çevriliş etmək. Çalışmaq lazımdır ki, siyasi institutların vasitəsi ilə hakimiyyət dəyişməli demişəm. Seçki yolu. Seçki yolu. Siyasi institutlar mövcud, siyasi demokratik institutların vasitəsi ilə. Amma bugün görməmək ki, məhz Erdoğanın və AKP iktidarının siyasətinin nəticəsidir bir çox təlatümlər. Bu görməmək ən azından sadəlövhlük olardı, daha çox riyakarlıq olardı. Amma bunu xalq, belə deyək, görmür və yaxud da ki, xalq Ərdoğana bu fikirləri qondurmaq istəmir, yapışdırmır, belə deyək. Bax, bilirsiniz. Və arda-arda bir neçə gedəcək seçkilərdə Ərdoğan qalib gəlir və hələ də onun elektoratı olduqca güclüdür. Bu, Türkiyənin daxili parçalanmasının nəticəsidir. Yəni ki, bugün deyəndə ki, bugünkü problemlərdə bu daha geniş bir söhbətin mövzudur ki, mövzudur Erdoğana qədərki problemlər var idi. Bəl-bəl. Erdoğana qədərki problemlər dindarların ölkə ictimai siyasi həyatından uzaqlaşdırılması siyasəti idi. Avropa Birliyi yolu deyək bunu. Və nəticə ehtibarı ilə bugün də orduya qarşı sözsüz ki, dindarlar orduya Atatürkçü bir siyasətin daşıyıcısı kimi dindarlar baxırlar və bu halda ordunun hakimiyyətə ələ keçirməsinin qəti əleyhinədirlər. Onlar ümumiyyətlə digər millətçi partiyaların CHP-nin hakimiyyətə gəlməsinə təhlükə kimi baxırlar. Ki, əvvəlki dövrlə qayıdacaq, məsələn, universitetlərə hicabla girmək mümkün dövlət problemlər vardı və s. onları sıxışdırırdılar. Türkiyə Böyük Millət Məclisində olan bir hicablı qadını buraxmırdılar. Buraxmadılar və o getməli oldu və indi bir neçə hicablı qadın var və s. bu problemlər hamısı var idi və bugünə qədər Türkiyə cəmiyyətində dindarların bir hissəsi Erdoğana öz hüquqlarının böyük bir hissəsi, öz hüquqlarının qarantı kimi baxır. Digər tərəfdən nəzərə almaq lazımdır ki, həmin kəsimin böyük bir hissəsi savad cenzi aşağı olan insanlardır. Böyük bir kəsim. Bəli. Savad cenzi aşağı olan. Onlar populizmə çox uyan insanlardır. Populizmə çox uyan insanlar və onlar çox sabit bir kütləni təşkil edirlər və Erdoğanın tərəfdarlarının sabit kütləsini təşkil edirlər və bu var. Digər tərəfdən, əgər biz Erdoğan əleyhdarlarının cəhbəsinə baxsaq, onlar da demək olar ki, ölkə əhalisinin yarısını təşkil edirlər
bəlkə də yarısından çoxsa, ancaq yarısını təşkil edir, amma onlar... Son seçkilərdə səhv etmirəmsə 52% səs qazanmışdır. Özünün seçkilərində. Bəli. Amma partiya seçkilərində 49% qədər səs qazanmış. Amma onlar sabit, onlar vahid deyillər. Məsələn, kürdlər var, millətçilər var, kürdlərlə millətçilər bir-birlərinə düşməndilər. Yəni ki, onlar barışmaz düşməndilər. Digər tərəfdən CHP var. CHP tutalım ki, kürdləri də qəbul eləmir, millətçiləri də qəbul eləmir. Yəni ki, vahid bir CHP yoxdur. Vahid bir CHP yoxdur. Bu da bir şey var. Bu daha çox Türkiyədə baş verən elita-kütlə problemidir. Elita və kütlə problemidir və bu halda kütlə daha populistdir. Populistdir və Erdoğan bir siyasi figur, xarizmatik siyasi figur kimi kütlənin damarını çox gözəl tuta bilir. Maraqlı məsələlərdən biri bu idi. Mən veriş başlayanda dedim ki, ordunun belə hücuma keçəcəyini heç kim gözləmirdi. Siz dediniz ki, hansısa bir təlatümlərin olacağını bilirdiniz, amma biz ordu tərəfdən olacağını bilmirdik. Maraqlı məqam budur. Ordu nə istəyirdi? Və maraqlı məqamlardan və insanları çaşdıran məqamlardan biri də odur ki, həmin an TRT ələ keçiriləndə onların oxuduğu bəyanat hələ də bir çoxlarının təəccübünə səbəb olub. Hələ də o bəyanat müzakirə olunur, hələ də o bəyanatlar barəsində, bəyanat barəsində danışırlar. Yəqin ki, siz də eşitdiniz həmin bəyanatı. Adətən ordu diktatura gətirməlidir, çünki ordunun qaydası budur, amma həmin bəyanatda insan haqları, demokratiya və Türkiyənin xarici siyasətinin, daxili siyasətinin uğursuz olması barəsində danışırdılar, uluslararası münasibətlərdən danışırdılar və bu bəyanatın, hətta insan haqları demokratiya hissəsi bu bəyanatda çox təəccüb doğururdu. Yəni, ordu tərəfindən belə bəyanatın verilməsi. Ordu nə istəyirdi? Mən düşünürəm ki, bu etirazın təcəssümüdür. Əslində qalsa, mən, məsələn, bugün o qədər adam tutulub ki, 6000-dən çox adam tutulub da artıq. Bəli. 6000-dən çox adam tutulub. Və 8000 polis bugünləri işdən azad olunur. Azad olunanlardan, həbs olunanlar 6000-dən çoxdur. Düşünmək ki, 6000 insan dövlət çəkilişində iştirak edib, bu mümkün deyil. Özdə söhbət ordudan gedir, hakimlərdən, prokurorlardan gedir və s. biznesmenlərdən gedir, iş adamlarından gedir və s. Prinsipcə bu müəyyən bir etiraz potensialıdır. Ümumiyyətlə, o bəyanatdan biz aydın bir siyasi proqramın olmadığını da görürük. Hazırlıqsız olduqları bəli. Ardın bir siyasi proqramdan gəlmədiklərini görürük. Yəni, ümumi sözlərdir, narazılıq var, amma nə quracaq, nə edəcək? Bəli, yoxdur. Yoxdur. Bu bir narazılıq potensialı idi. Müəyyən bir narazılıq potensialının təzahürüdür. Mən, məsələn, belə ideyalar var ki, güya ki, özü təşkil olunmuş bir şeydir. Bəli, belə şübhələr var. Bəli, şübhələr var, amma bilirsiniz, hər halda mən buna inanmaq istəməzdim. Çünki söhbət Türkiyə kimi böyük bir dövlətdən gedir və onun başçısından gedir. Mən düşünürəm ki, Erdoğana mənim münasibətim pozitiv deyil bir siyasi xadim kimi. Bir çox günahları onda görürəm. Amma düşünmürəm ki, o dərəcədə dövlət qarşısındakı məsuliyyət duyğusunu itirmiş olsun. Çünki söhbət bir çevrilişin qarşısının alınmasından hal-hazırda getmir. Söhbət siyasi rəqiblərin neytrallaşdırılmasından getmir. Söhbət Türkiyənin bir dövlət kimi maraqlarına, dayaqlarına ciddi zərbədən gedir. Amma Rəhmət bəy, ordu tarix boyu, özümüz bayaqlarım qeyd etdiniz, Osmanlı dönəmindən bəri həmişə hökumətə təzyiq vasitələrindən biri olub və hamı bilir ki, Türkiyənin hakimiyyətində kim olmasından asılı olmayaraq ordudan həmişə çəkinir və bundan sonra da bəlkə də çəkinəcəkdir. Bununla bu planın bu formada, yəni çatdırılmasında Erdoğandan şübhələnənlər onunla əsaslandırırlar ki, o ordunun belə deyək, gözünü qorxutmaq istədi. Əgər belə bir şey olarsa, sizin qarşınızda duracaqam demək istədi. Yəni, bu belə fikirlər də var əslində. Bilirsiniz ki, mən deyirəm, yəni ki, mən inanmaq istərdim ki, o məsuliyyət hissi hər halda hissini o dərəcədə itirməyib. Ki, bu onun tərəfindən bir qurulmuş ssenari deyil. Mən buna inanmaq istəyirəm. Çünki, yəni ki, həyat bu gündən bitmir. Erdoğan qısa müddətli dividendlər əldə edib qısa.
Qısa müddətli zindirlər arasında nədir? Hə, siyasi rəqiblərini neytrallaşdırdılar. Gülənçiləri indi etdiyi kimi bütün sahələrdən iş adamları, biznes, polis, hüquq mühafizə orqanları, ordudan və s. Zaten ilk müsahibəsindən onların adını çəkir. Yəni, hə, uzaqlaşdıra bilər söhbət. Yəyin gülənçilərdən getmir, onlar da yanaşır digər siyasi rəqiblərinin təmsilçilərindən gedir. Yəni ki, bunu dəstəkləməyənlərin hamısını eyni adla qısa müddətə uzaqlaşdıra bilər. Ümumi eyfəriyadan istifadə edib Prezident Respublikasına keçə bilər və s. və ilə. İstəyə də bu idi. Konstitusiya dəyişikliklər edə bilər. Bu, qısa müddətli bir dirigentlərdir. Amma öncə sadalığımız problemlər var. Ki, hansılar ki, bu hadisələri doğurmalı idi, doğuracaqdı, hansı nəyisə doğuracaqdı və yaxud da onsuz da terror müharibəsini doğurmuşdu Türkiyəyə qarşı. Total terror müharibəsi gedirdi. Kürt terrorçular bir tərəfdən hər gün partladırdılar, digər tərəfdən İslamçılar partladırlar. Bu, yəni ki, İslam dövlətinin tərəfdarlar partladırdılar. Problemlərin hamısı, xarici dövlətlərin münasibətlərdə o problemlərin hamısı qalır. Və o problemlərin bir hissəsinin həllində güc strukturlarının ordunun güclü orduya ehtiyac var. Kürt terroruna qarşı mübarizədə, çünki Kürt terroru klassik terror deyil. Klassik terror deyil. Hərbi strukturlara malik bir terrordur. Oturuşmuş bir terrordur. Yəni ki, ayrı-ayrı qruplardan ibarət deyil. Eyni zamanda kandil var, kandildə hərbi dəstələr var. Hərbi dəstələr var. Güclü ordu olmalıdır. Güclü olduğuna. Suriya problemi, beynəlxalq problemlər var regionda, başqa gedən buraya beynəlxalq problemlər. O da güclü orduya ehtiyac var. Bu halda güclü ordunu tamamilə sıradan çıxartmaq orduda kimlərin olacağından asılı olmayaraq. Gülen tərəfdarları, bugün Erdoğan tərəfdarları ola bilər, sabah başqa bir grubun tərəfdarları. Onların hamısının güclü orduya ehtiyac olan bir regionda özə sabitləşmiş demokratik, tam sabitləşmiş demokratik ənələrə malik olmayan bir ölkədə ordunun rolu həmişə qabara bilər. Hər an qabara bilər. Yəni ki, bugün Erdoğan tərəfdara kimi gələn orduya, rəhbərliyə gələn insan sabah öz maraqları yarana bilər və gücü arta bilər. Yenə də eyni siyasi maraqları yarana bilər və eyni şeylər baş verə biləcək. Yəni ki, bu halda mən düşünürəm ki, uzun müddətli perspektivdə əgər görsək, bu hadisələr Erdoğanı gücləndirmir əslində qalsın. Hə, təmizləyəcək, siyasi... Amma mövqeyini gücləndirdi deyəndir. Qısa müddətli perspektivdə gücləndirir. Uzun müddətli perspektivdə gücləndirmir. Zəif bir ordu yaranır hələlik. Bizim görmüşsəm, bugün əgər ordu nümayəndələr üzərində linç məhkəməsi qurulsa, bu çox böyük travmadır. Söhbət onların həbsindən getmir, iştirak edənlər həbs olunmalıdır və qanunla cəzalandırılmalıdırlar. Amma linç məhkəmələrinin qurulmasından bu artıq çox böyük travmadır, cəmiyyət üçün böyük travmadır. Ordunun nüfuzunu hörmətinə böyük travmadır. Sabah valideyn həmin orduya övladını göndərəcək. Ordunun 20-18 yaşlı əskərinin bugün əmr alaraq nə törətməsi başqa məsələdir. Qanun qarşısında cavab verəcək törətdiyinə görə. Amma ordunun üzərindən bu cür addımların atılması, generalların təqdir olunması və s. ilaxır və bu cür geniş miqyaslı həbslərin həyata keçirilməsi bir tərəfdən daxildə ciddi ictimai cəmiyyət arasında parçalanmaya aparan yoldur. Çünki eyfəriyyə keçəcək, insanlar bir çox suallara cavab istəyəcəklər. Eyfəriyyə qısa müddətlidir. Digər tərəfdən, beynəlxalq aləmdə Türkiyənin çox ciddi problemlərini yaradacaq. Çünki heç kim inanmayacaq ki, 6.000-8.000 adam çevrilişdə iştirak edib. Söhbət ancaq Gülen tərəfdarlarından gedirsə, Gülen tərəfdarı da adi vətəndaş da ola bilər. Heç bir çevrilişdə iştirak eləməyən bir vəzifəli insan ola bilər. Gülen cəmaatı deyilən bir anlayış var da Türkiyədə, cəmaatlar anlayışı var. Bu tərəfdarlardır, hansı bir ideyanın, dini ideologiyanın daşıyıcılarıdır. Siz onların hamısını uzaqlaşdırmaq üçün bu hadisəni istifadə etsə, bunun hamısına sübut eləmək mümkün deyil. Əgər bu adlar hamısı məlum etsə, doğrudan da belə bir geniş miqyaslı qarşısı və
niyə alınmırdı? Əgər bu cür bu vaxta qədər bir neçə saat ərzində, 10-12 saat ərzində, 24 saat ərzində bu qədər insan həbs olunursa, bu deməkdir ki, bu insanlar əvvəlcədən məlum idi. Əgər doğrudan bu insanlar çevrilişdə işləyir, niyə görə qarşısı alınmırdı? Əgər belə geniş mizahlı bir əməli, əgər bu sadəcə olaraq gülən tərəfdarların və yaxud da oponentlərin neytrallaşdırmasa, bu ciddi problemlər yaradacaq. Geç bir tez ciddi problemlər yaradacaq həm daxildə, həm beynəlxalq aləmdə. Və nəhayət, yenə də deyirəm, Kürt problemi var, Suriya problemi var. Bəli. Bu problemlər cəmiyyətdə birliyi, orduda birliyi tələb edən problemlərdir. Bu halda bu suallar, əgər bugün bir 10 gündən sonra terror hadisələri artacaqsa, əgər Amerika Birləşmiş Ştatları Rusiya kürdləri Suriya danışıqları kürdləri danışıqlar masasına oturda biləcəklərsə, orada bu Türkiyənin ciddi məğlubiyyəti olacaq və daxilə təsir eləyə biləcək ciddi məğlubiyyəti olacaq və ondan sonra daha ciddi suallar çıxacaq. Yəni ki, bu qısa müddətli bir qələbədir. Bu qələbədən sonraları düşünmək lazımdır. Təşəkkür bildirəm, Rahat bəy. Studiyamıza gəldiyiniz üçün və sualları cavablandırdığınız üçün görünür ki, Türkiyə elə bir iz buraxıb ki, onun haqqında 30 dəqiqə sığışdırmaq mümkün deyil, bir xeyli danışmaq lazımdır. Bu artıq problem deyə bilir. Bu problemin həlli yollarını tapmaq üçün hər halda özləri daha yaxşı fikirləşsələr və biz də Azərbaycanın problemləri ilə məşğul olsaq daha yaxşı olar. Qonağımız siyasi şərhçi Rauf Mirqədirov idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək. Salamat qalın.